Salam, hər vaxtınız xeyir olsun, əziz və dəyərli izləyicilərimiz. Hörmətli Elmir Əmlak kanalının izləyiciləri. İlk öncə sizdən çox xahiş edirəm, təqdimatlarımızı bəyənməyi, paylaşmağı və kanalımıza abunə olmağı yaddan çıxarmayın. Sizdən çox xahiş edirəm. Çünki biz bu vaxta qədər sizə, necə deyərlər, arxayın olub, bax, genişlənirik, böyüyürük. Ailəmiz böyüyür, Elmir Əmlak ailəsi böyüyür. 35 min olmuşuq. İstəyirəm ki, lap çox olaq, lap çox olaq, lap çox. 100 min, 200 min. İnşallah ki, yəqin ki, olacaq. O vaxtda da var. Çünki mən və bizim müştərilərimiz bizi çox istəyir. Abunələrimiz demək olar ki, hər gündən günə artır. Baxışlarımız da hər gündən günə artır. Təşəkkür edirəm sizlərə. Mən bugün sizlərə bu evi təqdim edəcəm. Bu ev əşyalıdır. Bütün əşyalarla birlikdə bugün təcili olaraq satılır. Qiymət start olaraq 350 min manatdır. Endirim olunacaq. 4 otaqdır, bir daha söyləyirəm, bütün əşyalıdır. Evdə yaşayış olub, amma az. Biz hal-hazırda Mərdəkanda Merlin Gözəllik Salonuna yaxın bir ərazidə Bravo Supermarketə, buradan belə baxanda Bravo Supermarket oradadır, Polis Akademiyası orada yerləşir. Bu yolda buradan Qalaya gedən yol, Köhnə Qala stansiyasına gedən yoldur. Buradan da qabaqdan birbaşa çıxırıq biz Makaronlu fabrikin küçəsi ilə düz Mərdəkanın körpüsünün yaxınlığına. 5,5 sot torpaq, 5,5 sot torpaq, daxilində 200 kvadratlıq 4 otaqlı bir ev, qarşısında söhbətgah, bisetka da deyim, söhbətgah. Cam balkonla bu hissəsi də bağlanıb, bu hissəsi də cam balkonla bağlanıb, açılıb, bağlanır, hamısı sıyrılır. Həyətdə bir dənə şam ağacı burada, geniş böyük bir şam ağacıdır. 3 dənə də orada var. 2 dənə də orada böyük bir şam ağacı. Ondan əlavə olaraq orada davam edir şam ağaclarından qapıya tərəf 4 dənə nar ağacı var. Gördüyümüz yaşıllıq buradadır və evin tam mərkəzində, həyətin tam mərkəzində 4 metrənin 8 metrəyə olan aşma hovuz. Filtrli işlək vəziyyətdə aşma hovuzdur. Burada aşma hovuzun yanında burada açıq duş var. Yayda istifadə eləmək üçün. Yəni hovuzdan çıxdın, evin içərisindəki yerləşən sanitar qovşaqlarına, hamama getməmək üçün. Burada yuyunursan, klorlu su təmizləyirsən burada. Sonra özü üçün başlayırsan gəzməyə. Oturub istirahət eləməyə, gün şüası almağa. Avtomatik olaraq darvazası, kamera xətti, yenə deyirəm də, tam hazır vəziyyətdə olan evdir. Həyətə 4-5 maşın parking yerləşdirmək olar, yer var. Sonra küçəsi qəşəng, geniş, böyük bir küçədir. Hətta maşını küçədə də hələ saxlamaq olar. Heç bir problem yoxdur. Evin bu tərəfi gördüyümüz kimi boşluqdur, qəşəng, hasara birləşməyib. Orada pəncərə var, bir dənə yataq otağıdır. Bura qonaq otağıdır. Tam üzbəüz bizi ilə üzbəüz. Mətbəxdir. Mətbəxin qarşısında, yenə deyirəm, söhbətgahdır. Söhbətgahın daxilində də hər bir şey mövcuddur. Evin ümumi giriş hissəsində də belə bir gül var. Şaxtadan qorunmaq üçün salafanla bağlayıblar ki, o gülü şaxta yandırmasın. İndi isə keçək evin daxilinə. Elmi, bura təqdim eləyək soram, yoxsa? Gəl, buranı təqdim eləyək, birbaşa evin içərisinə, oradan keçərik. Mətbəxdən də oranı göstərərik. Sizdən çox üzr istəyirəm, bir söz deyim. Ev sahibi icazə verib bizə evdə ayaqqabı ilə gəzib çəkiliş eləməyə. Çünki təmizlik olacaq. Dedi ki, onsuz da təmizlik elətdirəcəm, narahat olmayın, buyurun, keçin ayaqqabı ilə evi çəkin, çıxın. Biz də əlbəttə ki, xalçaların, təmiz bir şeylərin üstünə çıxmayacaq. Bəzi yerlərdə gəzəcək, çəkilişimizi edəcək. Bura gördüyümüz kimi söhbətgah, hovuza və bu tərəfə baxır. Söhbətgahın daxilində hər bir şey mövcuddur. Soyuducusudur, su hövzəsidir, manqalıdır, qaz sobasıdır, stolu, kreslosu, kiçik bir ön stolu. Saatımız da var ya orada. Saat 5'in yarısıdır. Elin çəkilişimizi eləyək. Bunu bugün paylaşarsan, Bilgəhə getməliyik. Bilgəhdə də bir də qəşəng ev var. Buradakı mətbəxə girişdir buradan. Amma belə eləyək biz. Ümumi girişdən keçək, oradan təqdimata başlayaq. Bir daha salamun aleykum. Salam əleykum. Səndir salam. Evin ümumi giriş hissəsidir. Geniş dəhlizdir. Burada damafon da var. Düz qapının kənarından bura yığılıb. Bu nədir? Bu bilmirəm. Nədir? Qurtalamayaq bilmədiyim şeyi. Qurtalamayım. Bura dolabdır. Tavana qədər dolab yığılıb. Sağ tərəf mətbəx otağıdır.
söhbətgahdan göstərmişdim. Buradan da göstərər. Mətbəx mebeli yığılıb, düz tavana qədər mətbəx mebelidir. Bir daha söyləyim, gördüyümüz şeylər hamısı evin daxilində qalacaq. Əlbəttə ki, ev sahibinə özəl şəxsi əşyalar çıxacaq. Burada da hər bir şey var. Buradan da birbaşa söhbətgaha keçid, giriş, çıxış qapısı. Sonra burada mən baxmaq istirdim. Paltar yuyan maşınası falan hardadır? Neysə. Baxarıq. Gedək. Gəl. Evin daxilində 3 yataq otağı var. Hamısı da əşyalıdır. Birinci yataq otağı. Buyurun. $350.000 manat start, endirim də olunacaq. Torpağın da evində kubcası çıxarışı var. İkinci yataq otağı. Yataq otaqları hamısı batareyalarla təchiz olunub. Qalan başqa bir yerlər isti döşəmədir. Batareyalar və isti döşəmələr. Dolabdır, hamısı qəşəng səliqəli. Burada da dolab var. Orada ayna var, güzgü. Buradan çıxırıq. İkinci yataq otağından. Tam mərkəzdə yerləşən ümumi sanitar qovşağı. Hə, paltar yuyan maşın buradadır. Paltar yuyan maşın burada yerləşir. Duş kabinası. Gözəl, qəşəng, səliqəli, bir daha söyləyirəm, az yaşanmış bir evdir. Bu. Seyf də var, ayrı. Buradakı böyük valideyn yataq otağı, pəncərəsi qəşəngdir ora. Boşluğa, şam ağacına baxır, yaşıllığa. Bütöv olaraq divar boyu burada dolab yığılıb, qardırob kimi. Burada bəzənmə stolu və daxilində sanitar qovşağı. Sonda isə gedəcəm indi. Hal-hazırda biz gedirik qonaq otağına. Keçək qonaq otağına. Qonaq otağında təqdim edeyim. Burada qəşəng, gözəl bir qonaq otağı. Qonaq otağının görüntüsü də həyətədir. Maşallah, gün də çıxır. Həyətə baxır. Tvistentdir, televizordur tam mərkəzdə. Sonra kondisioner, divan, kreslo, nə varsa buradadır. Bura mətbəx və dəhliz bütöv olaraq isti döşəmədir. Ola bilər, bəzi yerlərdə, bəzi indi işlər lazımdır, divarda falan yerdə yaşayış olub, onlar boş şeydir. Onlar düzələn bir şeylərdir. İnşallah onlar düzələr. Allah qoysa. Çox sağ olun bizi izlədiyi üçün. Bizi izləməyə davam edin. Abunə olmağı bir daha söyləyirəm. Kanalımıza abunə olmağı, bəyənməyi və paylaşmağı unutmayın.